xalq ya Türkiyə kanallarına baxır, ya Rusiya kanallarına baxır. Biz başqa informasiya mühitindəyik. Bəs Azərbaycanın mədəniyyəti hansı? Bizim yüksək dəyərlərimiz hardadır? Onun üçün bu dəyişməlidir və biz çox istəyirik ki, jurnalistlərin də peşəkar səviyyədə öz fəaliyyətini həyata keçirmək üçün həm şərait yaradılmalıdır, həm də təhsil müəyyən qədər dəyişməlidir. Onlar müasir dünya texnologiyalarını əldə etməlidirlər. Artıq ənənəvi texnologiyalara tüm dünyada, mənə də gəlir ki, son qoyulur. Qəzetləri alan yoxdur, hamı internet vasitəsilə informasiyaları əldə edib. Televiziya kanallarının da çoxu artıq demək olar ki, bu rəqabətdə kifayət qədər uzunurlar. Misalı mən Amerikadan gətirə bilərəm. Məsələn, Donald Trump Amerika Birləşmiş Ştatlarının prezidenti Twitterin vasitəsilə Amerikada prezident oldu. Çünki bütün televiziya kanalları rəqiblərin əlində idi. Yalanları onun barəsində danışırdılar. Bu, amma xalqa bilavasitə müraciət elədi, xalqın dəstəyi ilə prezident oldu. Yəni, bugünkü gündə məmurların incitməyi, iki yetimə baxıram, üzr istəyirəm amadan. Yəni ki, illər sonra, 6 ildən sonra iddia olunur, tənha anaya, bilməməzdi yutubatından, qanunları amma bilmir ki, siz bir həkim kimi əlin uşaqlara yəni yer verirsiniz. Çox sağ olun, rehabilitasiyasından köməklərimsiniz hər zaman. Ancaq bugünkü gündə aldığım məvacibi geri istəyirlər. İnspektorun günahı yücbatından bunu mənim boynuma qoydular. Bu nə dərəcədə düzdür? Mən uşağı aparıram ora, Rus kimi yerlərdə qalır. Yəni, bu pulu mən hansı məvaciblə ödəyə bilərəm ya əlim uşağa bir həkim kimi? Çox sağ olun, çox mühüm məsələni qaldırdınız. Çox sağ olun, minnətdarım sizə dinləyiniz. Bugün Azərbaycan ümumiyyətlə səhiyyə sistemi çox uğursuz sistemdir. Yalan danışırıq bir-birimizə. Yalan danışırıq ki, bir Azərbaycanda pulsuz tibbi yardım var. Hani bu pulsuz tibbi yardım? Kim görür onu, kim ondan bəhrələnə bilir? Yeni qanun qəbul oldu, icbari. Biz sığortaya qalırız. Şəhərlərlə, biz illər boyu tələb edirdik ki, bu sığorta sistemi olmalıdır. Ən azı bazı səviyyəsində Azərbaycan vətəndaşlarının tibbi xidmətlə təmin olmaq üçün buna böyük bir ehtiyac var. 6 il öncədən... Xanım, mən sizin bu məsələni bilirəm və bu məhvun üstünə gedəcəyim. Bu, həmin o sizi incidən, sizin uşaqlarınızı dövlət dəstəyinə məhvun edən məmurun üstünə gedəcəyim. Konkret olaraq, indi biz onun adını da öyrəndəyiz, biz indi əlaqə deyik də sizinlə. Ona görə onun üstünə gedəcəyik, onlar cavab verir. Namizədin adını bilirsiniz? Bəli. Burada yaşamırsınız? Yaşayırıq. Hansı ünvan? Salah Məskərdə bizəsiniz. Salam, hər vaxtınız xeyir olsun. Bugün kimlə görüşdünüz? Asim Oğuzadə. Burada yaşayırsınız? Burada yaşıram. Nəsimi rayonu, Svirlov 9. Çox gecəm. Siz belə çox gözəl öyrədirsiniz. Niyə seçdilər deyirsiniz ki, sakinəm deyin. Sizə onlar ən azından burada yaşayırlarsa namizədlərin bilirlər də. Bəy, sualımız sizədir. Bəy, niyə seçdilərə deyirsiniz ki, sakinlərinə? Ən azından bunlar burada yaşayırsa bilirlər kimlə görüşməyə gəliblər. Kimlə görüşə gəlmişdiniz? Asım müəllimlə. Burada yaşayırsınız? Bəli. Hansı ünvan? Cəlil Məhməd Quzadə. Neçə? 15. Həmin ünvanımız 15. Bir yerdə oluruz da. Qonşuyuq, bir yerdə yaşayırıq ona görə. Bugün kimlə görüşdünüz? Asım Olazadiyyə. Burada yaşayırsınız? Bəli, Nəsim Rayan sakin. Hə, bugün nə bu? Asım Olazadiyyə. Burada yaşayırsınız? Mən Nərmanda yaşayırım. Və burada niyə bugün görüşürsünüz? Görüşürüm. İşləyirəm Nəsimdə. Göndəriblər. Kim göndərib? Göndərmiblər. Ey, özüm gəlmiş. Özünüz gəlmiş. Bəl, bəl. Bax, siz Nərmanda yaşayırsınızsa, yaşayır. Bura necə gələ bilərsiniz? Nətə necə? İş yeri yəni ki, bura könüllü. Könüllü bu. Könüllü gəlib evməyə olmaz axı. Nə olmur? Xam, kimlə görüşdünüz? Kimlə görüşdünüz? Asim Molla Zadəyə. Harada yaşayırsınız? Burada, Nəsimi rayonunda. Kimlə görüşdünüz? Bilmirəm, xəbərim yoxdur. Axı, siz seçkilərlə görüşürdünüz. Siz... Xəbərim yoxdur. Namizədin adını bilmirsiniz? Bilmirəm. Xam, kimlə görüşdünüz? Hansı namizədlə görüşdünüz?
Görüşdüyünüz namizədin adını bilirsiniz? Bilirik, bilirik. Əlbəttə bilirik. Kimdir?